Salam, hər vaxtınız xeyir. Yeni TV-nin efirində xoş gördük hər birinizi. Təcavüzkar Ermənistanın hərbi siyasi rəhbərliyi beynəlxalq hüququn norma və prinsiplərini kobud şəkildə pozaraq dinc əhaliyə qarşı terror əməllərini davam etdirir. Bugünkü buraxılışımızda bu barədə danışacağıq. Studiyamızın qonağı Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradovadır. Bahar xanım, hər vaxtınız xeyir, xoş gördük sizi. Sabahınız xeyir. Bahar xanım, sentyabrın 27-sindən Ermənistan tərəfi Azərbaycan ordusuna qarşı, Azərbaycanın mülki əhalisinə qarşı belə deyək, növbəti təxribata əl atdı və erməni vandallıqlarını bir daha nümayiş etdirdi. İstəyərdim ki, bununla bağlı əvvəlcə fikirlərinizi öyrənim. Bilirsiniz, bu iki gün ərzində baş verən hadisələr bu günlərdə dəfələrlə vurğulanıb ki, bu son günlərin hadisələri və yaxud da son günlərin prosesləri nəticələri deyil. Artıq 30 ilə yaxındır ki, Ermənistan-Azərbaycan əraziləri uğrunda təcavüzkar siyasətini hər cür hüquqa zidd əməllərlə müşayiət etdirərək davam etdirir və bu da həmin növbəti, təcavüzkar siyasətin növbəti bir mərhələsidir. Hansı ki, Tovuz hadisələri zamanı onların tərəfindən törədilən təxribatın qarşısının ciddi şəkildə alınması qarşı tərəfi düşünməyə vadar etməli idi və onlar belə bir təxribatın baş tutmayacağına öz təcrübələrindən inanmalı idilər. Amma görünür, məqsədlər vasitələrə əsas verir və onlar hər cür hərəkətlərdən çəkinməyərək növbəti dəfə Azərbaycan ərazilərinə demək olar ki, bütün təmas xətti boyunca hücuma keçdilər. İndi də bilirsiniz ki, ayrı-ayrı sərhəd bölgələrindən, Ermənistan-Azərbaycan sərhəd bölgələrindən konkret olaraq Daşkəsən istiqamətində bu dəfə xüsusi təxribat hərəkətlərinin davam etdiyi vurğulanır. Və bu, əlbəttə ki, Azərbaycanın uzun illər ərzində bu təcavüzkar siyasətin durdurulması, Ermənistanın beynəlxalq hüquqa zidd əməllərinin qarşısının alınması, bu illər ərzində törədilən Azərbaycana qarşı, insanlığa qarşı, bəşəriyyətə qarşı erməni cinayətlərinin qarşısının alınması və qiymət verilməsi, hüquq qiymət verilməsi ilə bağlı tələbləri çox təəssüf ki, öz nəticəsini vermədi. Bu prosesə cəlb olunan vasitəçilər öz missiyalarının öhdəsindən gələ bilmədilər, gəlmək istəmədilər. Ermənistanın bu cinayətkar hərəkətlərinə qiymət verməli olan həmin Minsk qrupunun üzvü olan ölkələr ona hər cür maddi, mənəvi, hərbi, siyasi dəstək verdilər. Hətta son Tovuz hadisələrindən sonra belə təxminən bir ay müddətində hər gün Ermənistan ərazisinə tırlar dolu silah hərbi sursat daşındı. Təyyarələrlə hərbi sursat daşındı və həmin hərbi sursat bugün təmas xəttində bütün cəbhə boyu danışır Ermənistan tərəfdən. Və əlbəttə ki, Azərbaycan ordusu Ali Baş Komandanın əmri ilə əks həmlə əməliyyatına başlayaraq bu hərəkətin də qarşısını bugünə qədər olduğu kimi almaqda davam edir və artıq konkret uğurlarımız var və bir sıra yüksəkliklər, bir sıra ərazi yaşayış məntəqələri işğaldan azad olunub. Hal-hazırda bu səhər mən bura gələndə televiziyadan eşitdim, artıq Füzuli şəhəri uğrunda döyüşlər gedir və Azərbaycan ordusu bu qanlı döyüşlərə çox böyük ruh yüksəkliyindən qatılıb və demək olar ki, bir-birinin ardınca məntəqələri azad edərək düşməni geriyə oturdur və ona çoxlu canlı qüvvə və hərbi texnika sarıdan ziyan vurur. Düşmən təşviş içərisində söyləndiyinə görə artıq döyüş sursatını döyüş meydanda ataraq qaçmağa məcbur olub. Bütün bunlara rəğmən, yəni bu müharibədir. Müharibənin də bir standartları, bir əsaslanmalı olduğu qanunları, qaydaları var. Bu, beynəlxalq hüquqda öz əksini tapır. Ermənistanın da bizim də imzaladığımız beynəlxalq konvensiyalarda öz əksini tapır. Konkret olaraq Cenevrə konvensiyası və Haqa konvensiyasında bu məsələlər nəzərdə tutulur ki, müharibə zamanı tərəflər necə hərəkət etməlidir? Silahlı qüvvələr hansı addımları, hansı tərzdə atmalıdırlar? Və qəti şəkildə yol verilməsi mümkünsüz olan cinayət hadisələri, ən böyük cinayət hadisəsi əlbəttə mülki vətəndaşın hədəf alınması sayılır. Biz bilirik ki, bu 30 il ərzində də və ona gətirən tarixdir, dönəmlərdə də və elə günümüzdə də Ermənistanın birinci hədəfi mülki vətəndaşlardır. Əlbəttə məqsədyönlü şəkildədir. Bilirsiniz, ərazimiz etnik təmizləməyə məruz qalıb.
Bu illər ərzində onlar tərəfindən törə edilən vəhşilik, vandalizm, heç bir çərçivəyə sığmayan cinayətlər, insanlara qarşı, uşaqlara, qadınlara, köməyə, yardıma, himayəyə ehtiyacı olan insanlara qarşı törə edilən cinayətlərin başqa bir mənası, məzmunu qalmır. Biz burada mütləq şəkildə deməli oluruq ki, onlar məqsədli şəkildə mülki əhalini hədəf seçərək onların ərazidən təmizlənməsini qarşısına məqsəd qoyur. Və indiyə qədər ki, onların təcavüzü altında olan ərazilərə baxın, orada bir nəfər insan yoxdur. Nəinki insan, insan burada yaşadığını xatırladan nə varsa, abidələr, binalar, qurğular, yaşayış evləri, əkin sahələri, meşələr, su mənbələri, bunlar hamısı təcavüzə məruz qalıb, dağıdılıb, yerlə yeksan edilib. Yəni, burada ümumiyyətlə insan yaşaması mümkün olmayan bir hala, buna yandırılmış torpaqlar deyirlər hərbi dildə, siyasi dildə. Belə bir səviyyəyə gətirib çıxarıb. Məqsəd də odur ki, insanların gözü qorxsun, bir daha bu yerlərə qayıtmaq niyyətləri olmasın. Hətta o ərazilərə yaxın yerlərdə yaşayanlar da əvvəlkilərin aqibətini yaşasın. Və bilirsiniz ki, təmas xətti Azərbaycanın ərazisinin mərkəzindən keçir və döyüşlər də bugün Azərbaycan ərazisində gedir. Vaxtı ilə burada etnik təmizlənmə və ərazinin dağıdılması baş verdiyi üçün bu ərazidə bir nəfər mülki insan yaşamır. Yalnız erməni hərbçiləridir, onların təşkil etdiyi terrorçu qruplardır və xaricdən cəlb etdikləri muzlu əskərlərdir. Əlbəttə ki, belə bir məlumat yaydı ki, itkilərin arasında həmin o Suriyadan və Livandan gəlmiş. Ona görə də hər zaman onların itkiləri rəqəmlərdə az olduğundan qat-qat az göstərilir. Çünki onlar heç bir ordu tərkibində qeydə alınmayıblar. Nə Qondarma Dağlıq Qarabağın silahlı dəstələri içərisində onların adı yoxdur, nə Ermənistanın ora həqiqi hərbi xidmətə və səfərbərliyə cəlb etdiyi insanların arasında onların adı yoxdur. Onlar muzlu əskərlərdir. Onlar dünyanın hər yerində vuruşurlar və nəzərə alsaq ki, erməni muzluları ən qatı cinayətlər törətməyə hazır olduqları üçün ən qatı cinayətlər baş verən döyüş məntəqələrində də onlar xidmət edirlər. Və ermənilər məhz belə insanları bura cəlb edirlər. Onlar üçün də mülki insan, hərbi insan, əskər və yaxud da qoca, qadın, heç bir fərqi yoxdur. Və onlar qarşısında hərəkət edən nə varsa, hətta heyvanlara belə, quşlara belə, ev heyvanlarına belə rəhm etmədən yandırmağa, öldürməyə, məhv etməyə hazırdılar. Və ona görə düşünürəm ki, indiki halda bunların bu hərəkətləri elə onların simasına yaraşan hərəkətlərdir dırnaq arası. Onlar özlərinin mahiyyətinə, məzmununa, hədəflərinə, məqsədlərinə və özünü ifadə tərzinə uyğun hərəkətlər edirlər. Amma əlbəttə ki, biz buna adət edə bilmərik, buna öyrənə bilmərik, buna dözümlülük nümayiş etdirə bilmərik. Odur ki, Cənab Prezidentin Ali Başkomandan kimi başlatdığı əks həmlə hərbi əməliyyatının əsas məqsədi ilk növbədə mülki vətəndaşlarımızı qorumaq, onların təhlükəsizliyini təmin etmək, yaşayış məntəqələrimizi təhlükəsizliyini təmin etmək və əlbəttə ki, ərazimizi xaincəsinə bir-birinin ardınca işğal etmək istəyən muzlu vəhşilərdən ibarət olan ordu adlandırılması mümkün olmayan bu silahlı dəstələri geri oturtmaq məqsədini güdür və hesab edirəm ki, biz məqsədimizə də addım-addım çatmaqdayıq. Amma əlbəttə ki, biz törədilən bu cinayətlərə dözümlü yanaşa bilmərik və bilirsiniz ki, Hərbi Prokurorluq və Respublika Prokurorluğu onların yerli bölmələri hal-hazırda baş verən bütün hadisələri qeydə alırlar. Xüsusilə mülki vətəndaşlara qarşı baş verən hadisələr onların əmlakına dəyən zəyər, şəhərlərimizə, kəndlərimizə atılan silahlar, onların xarakteri, mərmilərin xarakteri, onların törətdiyi çətinliklər və verdiyi nəticələr qeydə alınır, aktlaşdırılır, sənədləşdirilir. Və bunlar əlbəttə ki, qısa bir zamanda beynəlxalq hüququn və cinayət qanunvericiliyinin tələblərinə uyğun şəkildə dəyərləndiriləcəkdir və beynəlxalq ictimaiyyət bu barədə məlumatlandırılır elə anındaca və təbiidir ki, biz bu hadisələri, belə cinayətləri məhkum edən beynəlxalq məhkəmələrə bir mənalı şəkildə müraciət edəcəyik. Əlbəttə ki, Ermənistan, ümumilikdə Azərbaycan ərazisində Ermənistan qoşunları və hərbi siyasi rəhbərliyi törətdikləri vəhşiliyə, təcavüz aktına qarşı cavab verəcəklər. Amma müharibə dövrünün qaydaları, qanunları belədir ki, mülki əhaliyə yönəlmiş aktları həyata keçirən onların icraçıları, konkret insanlar, əskərlər, bunlar əskərlərdirsə əskərlər, terrorçulardırsa onlar, muzlu əskərlərdirsə onlar və onlara əmr verən səhra komandirləri.
ordu komandirləri və bunu yerinə yetirməyi tapşıran insanlar mütləq şəkildə cəzalandırılmalıdırlar və onlar da ayrı-ayrılıqda cinayət məsuliyyətinə cəlb olunacaqlar. Bu bir mənalıdır. Heç kəs gözləməsin ki, Azərbaycan bu dəfə də dözümlülük göstərəcək və biz beynəlxalq hüququn, beynəlxalq cinayət hüququnun imkan verdiyi bütün addımları atacağıq ki, biz həm Ermənistanı, həm də onun ayrı-ayrı hərbi səhra komandirlərini və konkret olaraq Ermənistan baş nazirini, hazırki halda Ermənistan prezidentini bundan əvvəlki hallarda baş verdikləri, yəni törətdikləri cinayətlərə görə mütləq şəkildə məhkum edəcək. Olduğunuz komitə dünən bu hadisələrlə bağlı bəyanat yaydı və orada mən sizin diqqətinizi sırf uşaqlara qarşı olan terrora çəkmək istəyirəm və orada da qeyd olundu ki, bu həm Cenevra Konvensiyasına sizin qeyd etdiyiniz kimi, həm BMT-nin uşaq hüquqlarına qarşı, belə deyək, oradakı tələblər... Tamam, bütün tələblər pozulub orada. Bəli, tələblər pozulub. Bilirsiniz, uşaq nə Naftalandakı hadisədə 13-14 yaşında uşağın, belə deyək, həlak olması və eyni zamanda Cocuq Mərcanının atəşə tutulması nəticəsində 14 yaşlı uşağın, belə deyək, yaralanması. Bax, bunlara beynəlxalq ictimaiyyət əslində susur. Beynəlxalq ictimaiyyət susur, onlar ümumi fikir bildirənlər də ümumi tərəfləri bir-birinə qarşı sakitləşdirməyə yönəlik bəyanatlar verirlər, amma pisləyən bəyanatlar da var Ermənistanın bu hərəkətini qınayan və Azərbaycan tərəfinin haqlı olduğunu bəyan edən ölkələr var, beynəlxalq təşkilatlar var və getdikcə bunun sayı artır və Ermənistanı bir tərəfdən təşvişə salan da məsələnin bu tərəfidir. Bilirsiniz ki, cənab prezident elə dünən BMT-nin baş katibi ilə onlayn formatda görüş keçirdi və bugün bu məsələyə həsr olmuş xüsusi bir toplantının keçirilməsi bəli gözlənilir. Bu məsələ mütləq şəkildə dəyərləndirilməlidir, qiyməti verilməlidir. Bugünə qədər ki, BMT-nin qətnamələrinin yerinə yetirilməməsi bir yana, bugünkü hadisələrə qiymət verən sənədlər qəbul olunmalıdır. Azərbaycan buna nail olmağı düşünür və düşünürəm ki, digər ölkələr, BMT-nin üzvü olan digər ölkələr və onların nümayəndələri də bu məsələyə səssiz qalmayacaqlar, öz mövqələrini ifadə edəcəklər və narıcılı olaraq beynəlxalq təşkilatların Avropa Parlamenti də daxil, ATƏT-PA, İslam Əməkdaşlıq Təşkilatı, TÜRKPA, Türk Şurası, ayrı-ayrı ölkələr, Pakistan, Türkiyə, Əfqanistan, Ukrayna, getdikcə bunların sırası artır və Qərbi Avropa ölkələrinin parlamentariləri, dostluq qruplarının rəhbərləri, yəni ayrı-ayrı siyasətçilər bu məsələ ilə bağlı açıq mövqeyini ortaya qoyurlar. Elə Rusiya ictimaiyyətində ziddiyyətli fikirlər olsa da, amma Azərbaycanın haqlı mövqeyini hətta televiziya efirindən dəstəkləyən çağırışlar da var. Və düşünürəm ki, normal məntiq artıq işləməlidir və öz sözünü deməlidir. İnsanlar nə vaxta qədər təcavüzə göz yumacaqlar? Açıq-aşkar görünən cinayətlərə göz yummaq, elə həmin cinayətlərə şərik olmaq və ona şərait yaratmaq deməkdir. Öz ölkəsində yəni bir qrup insanın sosial dəstəyinə istinad edib özünü siyasətçi adlandıranlar, ölkələr rəhbərləri, ayrı-ayrı qurumların rəhbərləri, belə məsələlərdə öz mövqeyini açıqlamaq zorunda olan və öhdəliyi olan beynəlxalq qurumlar öz sözlərini deməlidirlər. Əks təqdirdə tarix bu cinayətə şərik olanları da sıralayacaq onların sırasında. Ona görə biz qurum olaraq, Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi olaraq bu məsələyə biganə qala bilməzdik və bundan əvvəlki hadisələr zamanında biz uyğun bəyanatlarla beynəlxalq təşkilatlara müraciət etmişik və ictimaiyyəti buna qarşı öz səsini qaldırmağa çağırmışıq, seyirci qalmamağa çağırmışıq. İndiki halda isə bilirsiniz ki, mülkə əhali arasında itkilərimizin sayı getdikcə artmaqdadır, yaralıların sayı artmaqdadır. Ən acınacaqlısı bəli, bir daha nümayiş bəli, ən acınacaqlısı odur ki, uşaqlar hədəf alınır və bu da bilirsiniz, ölkə əhalisi arasında, Azərbaycanda təşviş və həyəcan yaratmağa yönəlir. Heç kim, onlar da bizim xarakterimizi bilirlər ki, onlar bizim üçün ailə, bizim üçün uşaq, bizim üçün qadın, yaşlı, əlil insanlar, qaçqın köçkün insanlar, heç bir təhlükə törətməyən insanlar ən yüksək səviyyədə hörmətə layiq insanlar hesab olunur və biz onlara qarşı yönəlmiş qəsdlərə biganə qalmayacaq və bunu da ən müxtəlif təbəqədən olan nümayəndələr ən müxtəlif şəkildə ifadə edə bilərlər. Onların məqsədi məhz bu həmzərər vurmaqla insanların gözünü qorxutmağa, yəni əvvəlki halda acımasız olacaqlarını bir daha diqqətimizə çatdırmağa və Xocalıdan başladıqları niyyətlərini bu gün də həyata keçirməkdə niyyətli olduqlarını vurğulamağa və əhali arasında təşviş yaradaraq
hazırki vəziyyəti durdurmağa yönəlik proseslərin getməsinə niyyətlərini yönəldirlər və əlbəttə ki, bunlar tərəfimizdən açıq şəkildə dərk edilir, qəbul edilir və o mənada qəbul edilir ki, biz qəbul edirik ki, ermənilər bu hadisələrə yönəlik bu hədəflərini reallaşdırmağa çalışırlar. Odur ki, biz beynəlxalq təşkilatları, Azərbaycan ictimaiyyətini, dünya ictimaiyyətini bu hadisələri seyirci qalmamağa, beynəlxalq hüququ, insan hüquqlarını, uşaqların, qadınların, qocaların hüquqlarını qorumağa təlihələri olan beynəlxalq təşkilatları buna biganə qalmamağa və öz mövqeyini açıqlamağa çağırır. Görün, iş nə yerə çatıb ki, ayrı-ayrı yerlərdə artıq onlar bilirlər ərazimizi, əzbər şəkildə bilirlər ki, hansı məkanda hansı obyekt yerləşir. Bunlar ictimai obyektləri, inzibati obyektləri, bəli, uşaq bağçalarını, məktəbləri, xəstəxanaları, ərazi təminatını həyata keçirən xidmət orqanlarının obyektlərini, qaz xəttini, işıq xəttini sıradan çıxarmaqla həyatı iflic etməyə yönəlik addımlar atırlar və indi də bilirsiniz ki, Qarabağ əlilləri və qaçqın köçkünlər üçün tikilmiş qəsəbə 2 gündükü ardıcıl bir şəkildə mərmi atəşinə tutulub və orada son günlər təhvil verilən bu qəsəbədə yaralanmayan, ziyana məruz qalmayan bina yoxdur və elə dünən o qəsəbənin həyətində iki qardaş həlak oldu. Naftalan şəhərində bir ailə tamamilə yer üzündən silindi və bu cinayətlər çox ağır cinayətlərdir. Bilirsiniz, müharibədə bütün dünya bilir ki, hərb sahəsində, döyüş sahəsində əskərlər qurban gedirlər, yaralanırlar və bu müharibənin qaydalarıdır. Əlbəttə, itkisiz olmur. Amma bu müharibə qaydaları pozulduğu halda həm də mülki əhaliyə qarşı cinayətlərin daha ciddi şəkildə baş verməsi çox dözülməzdir və biz Azərbaycan ictimaiyyətini belə hadisələrdən sarsılmamağa, yəni öz təmkinini qorumağa, proseslərə soyuqqanlı yanaşmağa və ordumuzun bir-birinin ardınca zəfər yürüşləri getdiyi bir zamanda həyata keçirilən bu proseslərə manifiyyət törədən cəhdlər qarşısında təmkinli olmağa çağırırıq və ordumuza, Ali Baş Komandana apardığımız işə dəstək işlərini davam etdirməyə çağırırıq və eyni zamanda təhlükəsizliklərin təmin olunmasına, xüsusilə sosial şəbəkələr vasitəsilə ailələri içəridən psixoloji durumunu yerindən oynadan hərəkətlərə yönəlmiş proseslərə qarşı soyuqqanlı olmağa və öz cavab tədbirlərini görməyə çağırırıq və inanırıq ki, heç bir kənar cəhd, heç bir belə cinayətlər, heç bir ərazimizə, əhalimizə, konkret insanımıza yönəlmiş bu cinayətlər bizi hazır ki, zəfər yürüşümüzü durdura bilməz. Və biz hədəflərimizə doğru ciddi şəkildə irəliyirik. Heç bir mülki əhalidə, hansı ki nəzərə alsaq, təmas xəttinin o yüzündə mülki əhali yoxdur. Orada erməni əhalisi yaşamır. Onlar gətirilib məskunlaşdırılan insanları Şuşaya təmas xəttindən uzaq bir ərazilərə yerləşdirirlər və bizim hədəfimiz heç zaman mülki əhali qadınlar, uşaqlar olmayıb və bilirsiniz ki, hətta hərbiçilər arasında belə daha çox itki olmaması xatirinə bizim komandanlıq erməni komandanlığına müraciət edərək təslim ol, silahı yerə qoyacaqları təqdirdə onlara qarşı yəni uyğun münasibət sərgilənəcəyini bəyan etsələr də onlar bütün bunları qulaq ardına vuraraq növbəti dəfə erməni xalqını, onların gənc nümayəndələrini zorla bu əraziyə xidmətə gətirilmiş erməni gənclərini qurban verməkdə davam edirlər və getdikcə daha çox erməni analarının gözü uzun illər bizim analarımızın gözü kimi yaşlıdır və inanıram ki bir gün Ermənistan cəmiyyəti ayağa qalxacaq və onları davamlı olaraq min illərlə, yüz illərlə öz siyasi ambisiyalarına qurban verən rəsmi siyasi rəhbərlərinə öz etirazlarını bildirəcək və onların içərisindən bu müharibəni durdurmağa, onların oğulları daxil Ermənistan silahlı birləşmələrinin Azərbaycan ərazisindən, Qarabağ ərazisindən çıxarılmasına öz səslərini ucaldaraq tələb edəcəklər və bununla da müharibəyə son qoyulmasına öz töhfələrini verəcəklər. Və mən sizə deyim ki, mən belə bir ciddi qənaətim var ki, bizim bu apardığımız müqəddəs savaş təkcə Azərbaycan ərazilərinin və Azərbaycan vətəndaşlarının xilası naminə deyil. Bu həm də ermənilərin xilası naminədir. Həm Azərbaycan ərazisində bizim vətəndaşlarımız olan, bizim bu ərazidə yaşayan
Azərbaycan vətəndaşları olan erməni əsilli insanların, həm də Ermənistan ərazisində davamlı olaraq qurbanlar verən və bu intriqalara cəlb olunan, özləri də bir hal, çox halda könüllü halda bu prosesə qoşulan erməni xalqının xilası demək olacaq. Bu müharibənin bitməsi onların xilası deməkdir. Bahar xanım, yəqin mənimlə razı olarsınız, siz də qeyd etdiniz ki, Azərbaycan ordusu erməni hərbi komandanlığına daha çox itki olmasın deyə təslim ol çağırışı etdi. Burada həm də psixoloji məqamlar var və yəni sənin qarşındakı düşmən ola və belə deyək, sənin torpağını işğal eləyə və sən onu belə deyək, ölümünü istəməyəsən. Yəni, Azərbaycan xalqının, Azərbaycan ordusunun, Azərbaycan oğlunun bu həm də humanistliyindən xəbər verir, elə deyilmi? Əlbəttə, əlbəttə. Bu humanizm bizim ən gözəl keyfiyyətimizdir. Bəzi hallarda, bir çoxlar da bəlkə haqlı olaraq belə tələblər edirlər ki, onlar öz övladlarını bizə qarşı nifrət ruhunda böyüdür. Biz niyə belə etmirik? Məsələn, biz heç vaxt erməni xalqının ünvanına ümumi şəkildə onların qan içən olduğunu, onların bizim qanımıza susadığını, hansı onların cinayətkar olduğunu söyləmirik və öz övladlarımıza da belə bir fikirdə olmalarını tövsiyə etmirik. Biz hər zaman söyləyirik ki, onların hərbi siyasi rəhbərliyi, öz maraqlarını, xalqının maraqlarından üstün tutan cinayətkar qrupları, beynəlxalq dairələri, hansı ki erməni xalqını bütövlükdə bir alət kimi bu regionda istifadə edirlər və onlar da tarixən sizə bir dövlət quracaq və siz də bizim ambisiyalarımızın reallaşmasına tövbə verməlisiniz tapşırığına sid qürəklə əməl edirlər və bununla da özlərinin nə qədər dərin bir quyunun dibinə saldıqlarının fərqinə deyirlər. Bununla belə biz heç zaman öz gənc nəslimizə, öz uşaqlarımıza erməni xalqına bütövlükdə nifrət ruhu aşılamırıq. Bəlkə də məni kimlərsə qınaya bilər, amma mən hesab edirəm biz haqlıyıq. Biz o nifrəti içimizə, küdurəti içimizə buraxa bilmərik. Təsəvvür edin ki, kin, küdurət hansı qəlbdədirsə, onun kimə yönəlməsinə nasıl olmuruq, o ilk növbədə o qəlbi yeyir. O insanı daxilən parçalayır. Onun psixoloji durumunu ağır bir vəziyyətə salır. Onun təmkinini itirməsini, davamlı olaraq həyəcanlı olmasını təmin edir. Bugün ermənilər bax belə bir psixoz vəziyyətdədirlər. Niyə? Ona görə ki, nifrəti içlərində gəzdirirlər. Çiyinlərində çox böyük ağır yük var. Törətdikləri cinayətlərin onları qara-qara izlədiyini bilirlər. Bilirlər ki, onların bir çoxu mən əminəm ki, yuxularında da bu törətdikləri vəhşilikləri görürlər. Amma üzdə bunu biruzə vermirlər. Çünki onların biruzə verməsi də onların ziyanına işləyir. Çünki elə bir cəmiyyət formalaşıb orada ki, kimsə insana Azərbaycanlıya, türkə insan olduğu üçün rəhm etdiyini açıq şəkildə ortaya qoya bilmir. Və onlar cəmiyyətin müxtəlif təbəqələri tərəfindən təqibə məruz qalırlar, təzyiqə məruz qalırlar. Və onlar müharibəni istəmədiklərini açıq şəkildə vurğulaya bilmirlər. Hətta bu siyasi məqsədlər üçün istifadə olunur onların müharibə istəmədikləri. Əlbəttə ki, Azərbaycan ərazilərinin bir qismini işğal edib oturmuş və orada möhkəmlənmək istəyən, status quo-nu qəbul etdirmək istəyən, qeyri-qanuni rejimi qanuniləşdirmək istəyən bir tərəfin nümayəndələri, bəli, dırnaqarası sülhdən danışa bilərlər, amma bu sülh deyil. Sülh, necə ki, faşist Almaniyasına qarşı münasibətdə hansı tərzdə əldə edildi, ermənilərə qarşı da, Ermənistana qarşı da bu sülh bu şəkildə əldə oluna bilər. Biz yalnız o zaman deyə bilərik ki, bəli, biz sülh müqaviləsindən danışırıq, biz sülhü əldə etdik. Çünki cinayətkar tərəf, təcavüzkar tərəf, beynəlxalq ictimaiyyət tərəfindən tanınmalıdır. Onlar beynəlxalq cinayət məhkəməsinə cəlb olunmalıdırlar, onlar cəzalarını almalıdırlar, cinayətlərini boyunlarına almalıdırlar, kapitulyasiya deyirlər buna, ona imza atmalıdırlar, ondan sonra yalnız biz davamlı sülhdən danışa bilərik. İndiki halda müvəqqəti dinç dövr əldə etmək üçün, atəşkəs əldə etmək üçün aparılan danışıqlar və onun nəticəsi sülh deyil. Bu sülh deyil və bu illər ərzində qeyri-sülh şəraitində yaşamışıq və bu illər ərzində onlarla yox, yüzlərlə, minlərlə bizim övladımız qeyri-dinç şəraitdə, qeyri-sülh şəraitində həyatını qurban verib ərazilərimizdə işğal altında qalıb. Bugün bəli, biz itkilər veririk, çox zali itkilər veririk. Mən çox böyük təəssüf hissi keçirirəm. Analarımızın gözü yaşlı, tabut qarşılayırlar. Ölkəmizin müxtəlif regionlarında şəhidlər bir-birinin ardınca gəlməkdədir. Yəni, insanlarımız yaralanır, hərbiçilərimiz yaralanır hal-hazırda müalicə müəssisələrində müalicə alırlar. Mən Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Yaralılarımıza şəfa arzulayıram. Eyni zamanda şəhid vermiş ailələrimizə, şəhid vermiş bölgələrimizə səbir, dözüm arzulayıram. Və mən bilirəm, biz hamımız şahidiyik ki,
bugün şəhid verən ailələr o şəhidi necə qarşılayırlar? Onu bir qələbə müjdəçisi kimi qarşılayırlar. Onu bir qələbə uğrunda öz canını verən bir qəhrəman kimi qarşılayırlar. Fəxr duyurlar. Əlbəttə ki, o insanların bir gözü qələbə xəbəri ilə gülür, bir gözü ağlayır, qəlbi ağlayır və biz hamımız bugün o şəhid analarının yanındayıq. O şəhid ailələrinin yanındayıq, onların dərdini anlayırıq. Amma eyni zamanda bütün xalqımızın qələbəyə kökləndiyi bugünkü gündə qələbəni arzulayırıq və onların keçirdiyi hissləri danlayırıq. Onu görə düşünürəm ki, Azərbaycan ailələri, bütün xalqımız Azərbaycan ailələrindən təşkil olunur. Bu ailələrdəki sülh, bu ailələrdəki hüzür, bu ailələrdəki döyüş əhvarı huyəsi, bu ailələrdəki qəhrəmanlıq etmək niyyəti bütün xalqımıza yansıyır və inanıram ki, bizim bugün əldə etdiyimiz qələbələrimiz məhz bizim ailələrimizdən, bizim milli mənəvi dəyərlərimizdən, o ailələrdə böyüyən uşaqlara verilən tərbiyədən, o ailələrdəki anaların mövqeyindən asılıdır. Və mən əminəm ki, biz mütləq şəkildə başladığımız bu müqəddəs savaşı öz sonuna yetirəcək. Bu son ermənilər üçün son olacaq. Bu son bizim üçün təcavüzün, bu son bizim üçün ölümün, qanların sonu olacaqdır. Və bizim üçün yeni bir həyatın, yeni bir dönəmin başlanğıcı olacaqdır. Çox sağ olun, Bahar xanım. Təşəkkür edirəm sizə gəldiyinizə və fikirlərinizi bildirdiyinizə görə. Biz əslində sosial şəbəkələrdə də sizin sözünüzə qüvvət, heç Qarabağı görməyən, Qarabağı, ümumiyyətlə, Şuşanı, Xankəndini, işğal altındakı rayonlarımızı görməyən körpə-körpə uşaqlarımızın əlində bayraqlarla necə bu qələbəni əslində hiss etdiklərini görə bilirik. Mən də duyğulandım, siz də duyğulandınız. Çox təşəkkür edirəm və inanıram ki, inşallah biz bu yaxın günlərdə işğal altındakı torpaqlarımızla bax bu proqramların davamını çəkə biləcəyik. İnşallah, əlbəttə, bir mənalı. Belə, bugün biz studiyamızın qonağı Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova ilə Ermənistanın Azərbaycanın dinc əhalisinə qarşı, eyni zamanda Azərbaycanın hərbi Azərbaycana qarşı törətdiyi, belə deyək, təxribatlar barədə danışdıq. Bizi izlədiyiniz üçün təşəkkür edirik.